Salam, bura Bakı şəhəri Sabunçu rayonu 2-ci sahəyin Ramana qəsəbəsi ünvanıdır. Şikayətin bir qrup məmurun əlbir olaraq yeganə yaşayış yerimiz olan evimizi və həyətyanı sahəmizi əlimizdən alması ilə bağlıdır. Mən bunu sizə əyani şəkildə nümayiş elətdirmək istəyirəm. Gördüyünüz bu torpaq sahələri dövlətə məxsus torpaq sahələridir. 5 hektara qədər əhatəni, ərazini əhatə edir. 9 nömrəli notarial kontorun rəisi Sadıqov Rəşadət Zülfüqaroğlu və eyni zamanda onun yaxın qohumu Əhmədov Mehman Cəlaloğlu birləşərək və Dövlət Əmlak Komitəsi və Əmlak Komitəsi yanında Dövlət Reyestri Xidmətinin bir qrup məmuru ilə cinayət əlaqəsinə girərək bu gördüyünüz dövlət əmlakını ələ keçirmiş və satmaq və dövlətə küllü miqdarda zərər vurmaqla özləri küllü miqdarda mənfəət əldə etmək niyyəti güdürlər. Belə ki, bu torpaqlar dövlət mülkü olduğundan bunların sənədləşdirilməsini, hərraza çıxarmadan sənədləşdirilməsi mümkün olmadığından bu şəxslər bu torpaq sahəsinin üzərində yerləşən gördüyünüz tikililəri, 3 ədəd tikilini, A, B və C tikillərini sənədləşdirməklə və bu tikillərin sənədlərindən istifadə etməklə o ərazini, 5 hektarlıq dövlət torpaqlarını hasara almış və eyni zamanda satışına hazırlaşırlar. Qanunsuz olaraq ələ keçirdikləri bu ərazidə gördüyünüz A tikilisi bayaqki tövlə, B tikilisi bu gördüyünüz tikilən ev və C tikilisi isə bax bu ağacların arxasında birazdan təqdim edəcəyim həyətyanı sahəmizdə yerləşən fin tipli taxta konstruksiyalı evdir ki və bu səbəbdən də bu şəxslər həmin evi də ələ keçirməklə bizim evimizi əldən almaqla bu ətrafda gördüyünüz torpaq sahələrinin satışını həyata keçirmək istəyirlər. Bu qanunsuz fəaliyyətlərini həyata keçirərkən, bizi evimizdən çıxarmağa cəhd edərkən onlar öz əməllərinə Azərbaycan Respublikası Məhkəmə orqanlarına, Sabunçu rayon məhkəməsinin hakimi Anar Rızaevi və eyni zamanda Bakı Apellyasiya Məhkəməsinin hakimi İlham Kərimlini də alət etmişlər. Və bu şəxslər birləşərək birgə öz mənfəətləri naminə qanunsuz fəaliyyətlə məşğuldular. Bunların qanunsuz fəaliyyəti barəsində dəfələrlə aidiyyəti qurumları müraciət etsəm, aidiyyəti qurumları məlumatlandırsam da barələrində heç bir tədbir görülməmişdir və bu gördüyünüz dövlət mülkü qanunsuz olaraq ələ keçirilmiş və satışa hazırlanır. Onu da əlavə etmək istəyirəm ki, bax gördüyünüz kimi ətraf bu 5 hektar torpaq sahəsindən qırağda yerləşən 10 minlərlə ailə, evlər mövcuddur və bu ətrafda heç bir məktəb, bağça yoxdur və minlərlə və hətta 10 minlərlə insan kilometrlərlə uzaq ərazidə yerləşən ən Suraxanı rayon 316 nömrəli orta məktəbə getmək məcburiyyətində qaldılar. Bu, eyni zamanda ərazidə nəqliyyat sıxlığının yaranmasına gətirib çıxardır. Gün orta çağı uşaqların və eyni zamanda səhər-səhər məktəbə gedən və məktəbdən qayıdan vaxtı demək olar ki, ictimai nəqliyyatdan istifadə etmək mümkünsüz hala gəlir. Bu dövlət ərazilərinin ələ keçirilməsindənsə bu ərazidə məktəb tikmək, dövlət bağça tikmək və s. üçün istifadə edə bilər. Buna baxmayaraq illər boyudur bu ərazilər belə qanunsuz olaraq zəbt olunub və heç bir burada fəaliyyət göstərilmir və ilk imkanda buranın satılması üçün tədbirlər görülür. Mən buradan Dövlət Əmlak Komitəsinə səslənirəm ki, bu qanunsuzluq aradan qaldırılsın və eyni zamanda ölkə rəhbərliyindən bu qanunsuzluğun aradan qaldırılması üçün kömək istəməklə bərabər ərazidə məktəbin tikilməsi üçün həm ölkə rəhbərliyinə, həm də Təhsil Nazirliyinə müraciət edirəm. Cənab Təhsil Naziri, bax bu gördüyünüz ərazidə həm bağça, həm məktəb tikmək üçün kifayət qədər yer mövcuddur. Və eyni zamanda ölkə rəhbərliyinə xüsusilə də 1-ci vice-prezident Mehriban xanım Əliyevəyə müraciət edirəm ki, bu şəxslər əlindən bu torpaq sahəsi dövlət mülkü alınsın və burada vətəndaşlara xidmət etmək üçün xəstəxana, məktəb, eyni zamanda bağça və s. dövlətin vətəndaşlara xidmət etməsi üçün və s. infrastruktur yaratmaq mümkündür.